Qurbanov rayon məhkəməsində müğənni Təranə Qumralın cinayət üzrə məhkəmə iclası davam etdirilib. Bu barədə reporta Nazərin Salayevanın vəkili Ceyhun Yusufov məlumat verib. Onun sözlərinə görə, hakim Rəşad Abdullovun sədrliyi ilə keçirilən prosesdə məhkəmə istintaqı başa çatıb. Prokuror çıxışı üçün məhkəmədən vaxt istəyib. Məhkəmənin növbəti iclası iyulun 2-sinə təyin edilib. Qeyd edək ki, müğənni Təranə Qumralla həmkarı Nazərin Salayev arasında qalmaqal Aynəsin bazar səhəri verilişində başlayıb. Belə ki, Nazənin Zalayeva canlı efirə zəng edərək Təranə Qumrala səni ərimlə tutdum deyib. Təranə Qumral isə öz növbəsində Nazənin Zalayevanın barəsində xoş olmayan ifadələr işlədib. Buna görə də Nazəni məhkəməyə müraciət edib. Nazənin məhkəmədə həyat yoldaşının müğənni Təranə Qumralla intim münasibəti olduğunu sübut edib. Məhkəmənin qərarı ilə Təranə Qumral Nazənin Zalayeva və onun həyat yoldaşı Məhəmməd Həsənovun üzr istəməli, barəsində dediklərinə təksib verməlidir. Lakin Təranə Qumral məhkəmə qərarlarını icra etmədiyi üçün barəsində Cinayət Məcəlləsinin 306.1-ci maddəsi ilə cinayət işi başlanılıb.